Verilmiş bucağın təm bölənini çəkin. Həmin bucaq bu bucaqdır. Burdakı bucağı ölçüləri bərabər olan iki bucağa ayıran təm bölən çəkmək tələb olunur. Bu şualların üzərində bir-birindən eyni məsafədə olan iki nöqtə qeyd edək. Bunun üçün bura bir çevrə çəkək. Bunun radiusu istənilən ölçüdə ola bilər. Çevrənin şuallarla kəsişdiyi yerdə nöqtələri qeyd edək. Burda və burada. Bu nöqtələrin hər ikisi də çevrə üzərində olduğundan, onlar çevrənin mərkəzindən eyni məsafədədir. Bu nöqtələrin ikisinə də eyni məsafədə olan bir düz xətt çəkməliyik. Xəttə perpendikulyar təm bölənin çəkilməsi dərsinə bunu etmişdik. Gəlin başlayaq. Kompasdan istifadə edərək bura bir çəvrə çəkək. Bu mərkəz nöqtəsidir. Onun radiusu bu nöqtə və bu nöqtə arasındakı məsafəyə bərabərdir. Bunu yenidən edək. Həmin çevrənin mərkəzi budur və radiusu bu nöqtə və bu nöqtə arasındakı məsafəyə bərabərdir. Kəsişən bu iki hissə bu nöqtələrdən eyni məsafədədir. Odur ki, İndi təm bölənə çəkə bilərik. Bu bucağın bu bucağa bərabər olduğundan necə əmin ola bilərik? Buna deməyin bir neçə yolu var. Bu məsafənin burdakı məsafəyə bərabər olduğunu bilirik. Bu məsafənin burdakı məsafəyə bərabər olduğunu bilirik. Bu xətt hər iki üçbucağın ortaq xəttidir. Bu nöqtə bu nöqtə və bu nöqtə bir üçbucağa əmələ gətirir. Bu nöqtə, bu nöqtə və bu nöqtə bir üçbucağa əmələ gətirir. Bu iki üçbucaq uyğun üçbucaqlardır. Odur ki, bu bucaq bu bucağa bərabər olmalıdır. Onlar uyğun bucaqlardır. Odur ki, onlar bərabərdir. Bu təm böləndir.